Sosial şəbəkələrdə müxtəlif yerlərdə yol polisinə məxsus xidməti avtomobillərin gecə saatlarında arxa kapotun üstündə oturaraq pivə içən, şəkil çəkdirən və ya gənc müzakirə mövzusu olub. Unikalor xəbər verir ki, bəziləri hətta onun yol polisi olduğunu iddia ediblər. Həmin gəncin 99SE620 dövlət nömrə nişanlı Kia Optima markalı avtomobilin sürücüsü olduğu bildirilir. Fotolarda əks olunan şəxsin kim olduğu və fotonun nə vaxt çəkildiyi polis tərəfindən araşdırılır. Bu barədə hüquq mühafizə orqanlarına Unikalorqa bildirilib.